همسنخ مرا. المسید زینبین گفتار شیواز اجر، دولت خون حسین پاینده قالمشت مجر، گر جزنده ریشه سالمشت نهال فتنجر، شیر حقین شیر زن پروردسه بیواهمه، هر یره گل باغل جهدی سسلدی یا فاطمه. جسم جانی قبل از آنی که جله پیچ اجل اولمش ایدی آتش عشق حسینله مشتعل، هر مصیبت که گرب سسلندی اهلامین اصل، اشکینی سیل آهینی اوت سوزلرین تیغ ایلدی، قمچیلر آتدی حسین تشدیدنی تبلیغ ایلدی. قدرت ایمان باخ احساس لب و مطلبی، تازیان زربس سالمشت دلدن زینبی، ایل حالدا ورمیب در فوت اعمال شبی، بو سببدن سکه اشک استرایج در آدی، قرداش عباس تج باب الهوایج در آدی. تاب ادیب هر درده طاقت وردی یورگون قزلارا، قومتین دوز دوتدی قومت وردی یورگون قزلارا، درس صبر و استقامت وردی یورگون قزلارا، سنجر قرآندا سرکوب اتدی سنجندازلاری، مرتزا بوتسندیریب زینب ولی بوتسازلاری. عشق زه قربان فاطمه شاگردی تاوان aldı تابین vermedi. Bu bənd xanımlara təqdim olsun. Qəşəng qulaq asınlar, Zeynəbin peyamıdır. Fatime şagirdi tavan aldı tabim vermedi. Qeyrətindən sahibi iffət niqabim vermedi. Çox vırıb incitdilər əldən hicabin vermedi. Hər zəni İslamı Zeynəb məsləkin geçsin gərək. Misli Zeynəb ölsə də hifzi hicab etsin gərək. Mənəvi kalasını Mənəvi kalasını eşq ilə ziyərc eylədi, çarsoq eşqdə sərmayəsin xərc eylədi, bəhrəsin pərvərdəyi uqbasına dərc eylədi, Şam-ı Kufə xəlqinə örgətdə əla təcrübə, qanlı bir köynək fəqət soğa tapardı Yəsribə. Qanlı bir soğuğa tapardı Yəsribə. Yəsribə nəzdik olanda Zeynəbə üz verdi qəm. Kərbəlaya gedən günü ilə qəydan günün nəzərdə alın, cəssəm eləyin görün nə hal da varid olur. Nəcür getmişdi. Ucaboy qeyrətli qardaşlar doğru bərində. Amma indi gələndə kim vardı? Zeynəb bir baxdı, qəm götürdü. Yəsribə nəzdik olanda Zeynəbə üz verdi qəm. Cuş edibdir sinəsində ateşi dərd o ələm. Səslədi fikir eləməzdim Yəsribə salim gələm. Mən necə ya Rəbb bu əndazə müsibətdə dözüm. Mən necə ya Rəbb bu əndazə müsibətdə dözüm. Kaş öləydim Yəsribi görməydi qardaşsız gözüm, ay Allah. Neyneyim gittim giden de beş güzel kardeşler. Rüzgarım geçti vay kardeşler, göz yaşlar. İndi geldim kâmeti hemle, ağarmış başlar. Gülşen içer bu belada kaldı bir seyd olmuşum. Kalmış ama var Allah Yəsribe gombur kuşum. Ay dadayı. Ay bela. لا
Remzemez'e Remzemez kurban. Eşkize kurban olun. Eşçi çeşmiyle garez merhem koyup yanmış dile. Taptı aramış biraz yol tuttu yorgun gafile. Hanımın berbat olanlar dahil oldu menzile. Görsek işavendini yorgun misafir şad olur. Görsek işavendini yorgun misafir şad olur. Ama gördüler Zeynep Bahri Abdullah'a zilfin yorur. Buğz tutmuş rahi goftarın bulend olmur seda. Lebreli lebleriyle bir seda Abdullah'ı eylür nida. Göz deyir Abbas'a benzer gözlere emmen feda. Göz deyir Abbas'a benzer gözlere emmen feda. Sözlüse. Ay vallahi, ay vallahi, ay vallahi, ay vallahi, ay vallahi, ay vallahi. Özlüsen Zeyn, gizletmesin önde sözün faş etmene. Bala sinesi söz yandıran emmin bala kurban sana. Zeynep'in sırrı zemirin derç edip ümmül benin. Öpdü Abdullah yüzün dilden edip dadı enin. Söyledi giden mövün avuşuna ey nazenin. Ay bala sen Ebel Fezloğlusan. Kol boynuna fezliyle sayal. Emmev göylü sınıkdı çok danıştır göylün alay bulu. Şehir çoktu ben iki bendim okuyurum da. Bəxtizi almayım. Durdi Abdullah ayağı üstə ucaldı qamətin. Qaməti Abbas'a kim baxmışdı tabiylər çətin. Şöyle mehnətdə yanmışlar artıb mehnətin. Açdı qolların, nəzər cəlb oldu sağ sollarına. Ağladı hamıya Əbəl Fəzlin uzun qollarına. Ay Əbəl Fəzlin. Ay, ay, ay. Əmməsinin boynuna qollarını qullab edib üz-üzə qoydu, danışdı. Əmməsin bitab edib dindirib dillənmədi. Zeynəbi boğz tutub nitqi qurib onu zəlib bala boynu. Amma, amma niye danış bize laybimi? Üz-üze koydu danış diyemmesin bitap edip dindirip dillenmedi fikretti Zeynep'i hap edip baktı baktı ağladı birden dedi ey vay mene başına vurdu çağırdı emmem öldü ay nele gel nele.